İyun ayının 18'i. İyun ayının 18'i. Bakın kentçilerimiz bile bura cüllü baksadı. Cüllü baksadı yanda min kentçilerin demek olar ki eşler hissesi bilir cüllü baksaradı. Hem kalak arası deyirdi hem de cüllü baksa. Bak o toz görsen yerde kara çeşeceden yoldu. Orada yol çeşeler. Orada bir rim favoritodu. Oranda genelde falan çok güzel. Orada kala karası. Cürlü baksız. Soyuk bulak. Bizim biçeneğimiz. Kim var? Kuşların sesini. Çeyil deyirdi. Kamaz kalkır herbisler. Sabalanın deresi. Allah medetti. Keç salatdı burada. Bütün keç salat. Həmişə olduğu kimi ərinməzdə qar durur. Burada budaqlı yaylaqdı bu təpə. Təpəl qar deyirdi. Orada görsənir. Bax, ağarır. Təpəl qar da əriməyib hələ. O balaca təpədə görsənən kölgə vurur. Orada təpə boynudur. Yaylağın adıdır. Cüllü baksa, hakikaten cüllü baksa. Neçə cür çiçek bana kaldı. Korungan çiçeğine. Ha? Torağay. Reşen bak. Aga, burada cüllü baksa, bu da bizim korungamız. Tək bura deyil. Allah gəzdiksən hər yeri bax belə gör çiçəkdir. Vaxtilə ona görə min kəndin balı həmişə qiymətli olur. Arısılar daha da gözəl bilir. Allah qismət eləsin, arıları gətirin bura bax. Bal buradadır. Həyat, təbiət. Ən gözəl odur ki, quşlar səs eləyir. İnşallah buradan da yavaş yavaş qalxırıq. Gedirik mal fermasına. Bax bu yolla gedəcəyik inşallah mal fermasına. Qəşək köhnə gəzdiyimiz yaylaqları inşallah yavaş yavaş gəzər yallah qismət eləsin. Burada ərinməz.